Başa düşə bilmirəm nə baş verir. Jonatas? Müsabiqəyə niyə gəlmişdi? Orada nə işi vardı? Narahatlıq yaratmaq üçün. Otaqda bir deyə görə necə ağladığına baxa bilmirəm. Növbəti mərhələdə ayılacaqsan ki, aşiq olmusan. Mən heç vaxt sevdiyim atmaram. Onun üçün dəli divanəyəm. Problem elə mən özüməm. Lazım deyil. Bənzərsiz gözəl. 10 dekabr. Saat 18-də. Dalğada. Elizanı öpməyinə tamaşa eləmək işgəncə idi.